Gəncə Havalimanında Gəncə Sankt-Peterburq aviareysi ilə səyahət etmək istəyən 96 sərnişinin COVID-19 ilə əlaqəli təqdim etdiyi tibbi arayışlar saxta çıxıb. Sərnişinlərin təqdim etdiyi tibbi arayışların üzərində sənədlərin Leyla Medical Center və Oksigen Klinikasından verildiyi qeyd edilib. Faktla bağlı hüquq mühafizə orqanları ciddi araşdırmalara başlayıb. Sosial şəbəkələrdə erməni istifadəçilərin iddialarına görə bir qrup sakin Azərbaycan hərbçilərinin Tağabeş kəndi yaxınlığında atəş açmalarına etiraz olaraq Qırmızı Bazardan keçən yolu bağlamağa cəhd edib. Bir neçə gün öncə sərhədçilərimizi qətlə yetirən İran vətəndaşı Ağayi Əllah Bəxş Bağış oğlu bugün yardımlı rayonda silahlı müqavimət göstərdiyi üçün Azərbaycan daxil qoşunlarının əməkdaşları tərəfindən məhv edilib, əməliyyata helikopterdə cəlb edilib.